Azərbaycan tarixi ədaləti bərpa edərək 1992-ci ilin kədərli Xocalı səhifəsini çevirə bilib, lakin regionda qarşı durmanı davam etdirmək niyyətində deyil. Axan.az xəbər verir ki, hərbi icmalçı Aleksandr Artamanov bu fikri Rusiyanın Pravda.ru şəbəkə nəşrinin YouTube kanalında deyib. O, Azərbaycan Prezidenti İlham Əliyevin yerli və xarici kütləvi informasiya vasitələrinin təmsilçiləri üçün təşkil olunan mətbuat konferansında iştirak edib və dövlət başçısına sual verib. Jurnalist qeyd edib ki, Prezident İlham Əliyev sözlərinə görə Azərbaycan Ermənistan ilə sülh sazişi imzalamağa hazırdır. O həmçinin xatırladıb ki, Azərbaycanın hərbi yolla özünə qaytardığı Qarabağ ərazisi bugün beynəlxalq qanunlara və BMT-nin qətnamələrinə görə Azərbaycana məxsusdur. Artamanov vurğulayıb ki, Azərbaycan prezidenti Qarabağ öz qanunu sahibinə qaytarılandan sonra sülhün, o cümlədən Ermənistanla normal münasibətlər qurulmasının tərəfdarıdır. Bununla belə Azərbaycan prezidenti Xocalıda baş verən faciəni də unutmur. Müharibə zamanı dinç şəhərlərin atəşə tutulmasını xatırladı. Azərbaycan gərəksiz addımlar atmaqdan özünü saxlaya bildi. Hərçənd Azərbaycan döyüşçüləri bilir ki, Xocalıda 613 nəfər amansızlıqla vəhşicəsinə öldürülüb. Mən hadisənin şahidləri ilə söhbət etmişəm. O cümlədən gözləri çıxarılmış, qarınları yırtılmış uşaqların divarı mıxlanmış cəsədlərinin təsvir edildiyi foto şəkilləri və video kadrları görmüşəm. Bütün bunlar olub. O Azərbaycan əhalisinin hazırda evlərinə qayıtmağı gözləyən 750 min insanın qovulmasına yönəlmiş terror siyasəti idi. Lakin onlar öz evlərinə qayıda bilmir, çünki minalanmış sahələrin xəritəsi Azərbaycan tərəfinə verilmir və ərazi məskunlaşmaya yararlı deyil, infrastruktur yoxdur. Orada hərəkət etmək mümkün deyil. Demək olar ki, hər şey və hər yer minalanıb. Bununla belə Azərbaycan sülh barədə danışır. Artamanov əmindir ki, Azərbaycan özünün hərbi və siyasi üstünlüyünə baxmayaraq çox millətli dövlət kimi Cənubi Qafqazda dinc yanaşı yaşamağı təklif edir. Jurnalistin fikrincə bu təkcə həmin region üçün olmayan tamamilə yeni siyasətdir. Ekspert işğaldan azad edilmiş ərazilərdə Azərbaycan tərəfindən aparılan bərpa işlərindən də söhbət açıb. Hərçənd Qarabağ ərazisində praktik olaraq bircə salamat evdə qalmayıb. Azərbaycanda koronavirus infeksiyasına 352 yeni yoluxma faktı qeydə alınıb, 143 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu barədə Axan.az Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verilib. Bildirilib ki, son sutkada 2 nəfər COVID-19-dan vəfat edib. İndiyədək ölkədə ümumilikdə 235.014 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 228.982 nəfər müalicə olunaraq sağalıb, 3.225 nəfər vəfat edib. Hazırda 2807 nəfər aktiv xəstə var. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 7996, bugünə qədər isə ümumilikdə 2.618.080 test icra olunub. Məndə olan məlumata görə mənim addımım blokundan olan bəzi deputatlar Baş Qərargahı Müdafiə Nazirliyinə birləşdirmək üçün konstitusiya dəyişikliklərinə razılıq görürlər. Axar.az xəbər verir ki, bunu İşıqlı Ermənistan Partiyasının sədri Edmund Marukyan deyib. Mən konstitusiyaya baxdım və gördüm ki, onlar bu dəyişikliyi parlamentdə referendum olmadan edə bilməzlər. Bu da hökumət üçün problemdir, deyə o bildirib. Qeyd edək ki, Baş Qərargahın Nikol Paşinyanın istifasını tələb edən bəyanatı ölkədəki siyasi gərginliyi pik həddə çatdırıb. Cənab Prezidentimizin tapşırığı ilə Qarabağ zəfəri ilə yanaşı Qafqaz İslam Ordusu və Xocalı qətliamı kimi tarixi hadisələr haqqında Türkiyə və Azərbaycan birgə serial və film layihələri həyata keçirəcək. Redaktor.az xəbər verir ki, bunu Türkiyə Prezidenti Administrasiyasının İctimaiyyətlə Əlaqələr İdarəsinin rəhbəri Fəxrəddin Altun söyləyib. O bildirib ki, bu cür layihələrin həm milli, həm də dünya miqyasında mətbuat və rəqəmsal platformalarda yer alması təmin ediləcək. Həmin layihələrdə tarix və ideyalarımızın birliyi ən güclü şəkildə vurğulayacaq. Serial və film sektorlarımızın birlikdə işləməsi və təcrübələrini paylaşması çox önəmlidir. Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonu üzrə pensiyaların ödənilməsi mart ayının 5-i tarixinə nəzərdə tutulur. Publika.az xəbər verir ki, bu barədə Dövlət Sosial Müdafiə Fondu məlumat yayıb. Qeyd olunub ki, güzəşli şərtlərlə pensiya haqqına malik pensiyaçılar istisnadır. Millət vəkili Arzu Nağıyev Ermənistanda baş verən hadisələr barədə fikirlərini bildirib. Redaktor.az açıqlama verən siyasətçi maraqlı məqamlara toxunub. O bildirib ki, Ermənistanda sanki Qərb və Rusiyanın eksperimenti keçirilir. Əvvəlcə başnazir Nikol Paşinyanın məhz 44 günlük müharibədə cinayətkar olduğu məsələsini ortaya qoymağa çalışdılar. Uduzmağın onunla bağlı olduğunu vurğuladılar. Bu məsələ baş tutmadıqda müxalifət keçmiş başnazir Vazgen Manukyanı ortaya çıxardı. Daha sonra Koçaryan və Sarkisyan kartını
əl attılar. İndi də hərbçilər ortaya çıxıb. Baş qərargah rəisinin istifa tələbi. Yəni nəyin bahasına olur olsun Nikol Paşinyan getməlidir. Nikol Paşinyan bəzi siyasətçilərdən fərqli olaraq hələ ki dayanır. Ümumiyyətlə Ermənistanda 44% insan onu dəstəkləyir. Çünki bütün bu proseslərdən öncə dövlət rəhbərləri olan şəxslər hazırki duruma görə birbaşa cavabdehdirlər. İnanmıram ki baş nazir istifa versin. Mitinqlər isə davam edəcək. Rusiya nə qədər ki Nikol Paşinyanı əvəz edəcək şəxs tapmayıb, bu proseslərin sonu yoxdur. Nəzərə alaq ki, Qərb də bir mənalı şəkildə Nikol Paşinyanı dəstəkləyir. Millət vəkili Rusiyanın Ermənistan üçün açar fiqur olduğuna görə Nikol Paşinyanın getməsinə hə deməli olduğunu bildirib. Çünki İskəndər raketləri ilə bağlı Nikol Paşinyanın açıqlaması aritoş yaratdı. Sonradan isə sözünün səhv məlumatlandırıldığını bildirdi. Belə görünür ki, Rusiya hələ ki onunla razılaşır. Millət vəkili Arzu Nağıyev pandemi ilə əlaqəli olaraq ölkədə Novruz bayramından öncə qapanmanın gözlənildiyini bildirib. Redaktor nöqtəsi açıqlama verən Nağıyev vəziyyət belə davam etsə karantin qaydalarının yenidən sərtləşdirilməsinin vacib olduğunu vurğulayıb. COVID-19 pandemiyası ilə mübarizədə bizim bir neçə yolumuz var. Bunlar sosial məsafəni saxlamaq, maskadan istifadə etmək, gigiyenanın qorunması və vaksinasiya olunmaqdır. Ümumi testlərin və yoluxanların sayına baxsaq görərik ki, hələ tam şəkildə bu prosesin sona çatması yaxın zamanda gözlənilir. Bugün problem var, artım günü gündən çoxalır. Belə getsə düşünürəm ki, qapanmalara qayıdacağıq. Millət vəkili Bakı metropolitinin açılması məsələsinə də toxunub. İnsanlardan çox şey asılıdır. Hər bir vətəndaş ciddi şəkildə sadaladığımız 3 məsələyə riayət edərsəm, niyə metro açılmasın? Amma bəzi insanlar var ki, hələ də biganə yanaşırlar. Təəssüflər olsun ki, bugün vaksinləşməyə belə inanmayanlar var. Ermənistan Milli Təhlükəsizlik Xidməti ordunun baş qərargah rəisi Onyx Qasparyanla keçmiş prezident Serj Sarkisyanın telefon danışığını dinləyərək lentə alıb. Axar.az xəbər verir ki, bu iddia ilə Ermənistanın Vatikandakı keçmiş səfiri Serj Sarkisyanın kürəkəni Mikhail Minasyan çıxış edib. Minasyan sosial media hesabında yazdığı statusunda telefon danışığının bir neçə ay öncəyə aid olduğunu bildirib. Paşinyan mitinqdə Serj Sarkisyan və Onyx Qasparyanın telefon danışığı haqqında bir anons verdi. Bir neçə ay öncə Ermənistan Milli Təhlükəsizlik Xidməti Sarkisyanlı Qasparyanın telefon danışığını izləyərək lentə aldı. Milli Təhlükəsizlik Xidməti rəhbəri Abazyan Nikol və Annanın şəxsi xidmətində olduğundan dərhal bu səs yazısı onlara ötürdü və bu tezliklə ictimaiyyətə açıqlanacaq. Bu telefon danışığında nələrin müzakirə olunduğu haqda xəbərim yoxdur. Amma Milli Təhlükəsizlik Xidməti mənbələri danışığın son hadisələrdə heç bir əlaqəsi olmadığını bildirirlər, deyə Sarkisyanın kürəkəni qeyd edib. Qaynatasının müdafiəsinə qalxan Mikhail Minasyanın iddiasına görə, müharibə zamanı hərbçilər daim Serj Sarkisyanla görüşərək onunla məsləhətləşiblər. Azərbaycan xüsusi təyinatlı dəstələrinin ən mürəkkəb reliefdə Şuşaya hücum əməliyyatı hələ çox müzakirə olunacaq. Taktika, dözüm, səbir, yüksək fiziki və psixoloji hazırlıq igidlərimizdə hamısı var idi. Redaktor Nöqtaz bildirir ki, Ermənistan Silahlı Qüvvələrinin keçmiş baş qərargah rəisi Artak Davutyan da Şuşa əməliyyatından şoka düşən erməni hərbçilərindəndir. O bu yaxınlarda müsahibəsində bildirib, Şuşada nə baş verdi, düşmən oraya necə gəldi? Bu sualın cavabı hətta Şuşada olan hərbçilər üçün də aydın deyil. Ona görə aydın deyil ki, Şuşaya hücum əməliyyatı ermənilər üçün gözlənilməz idi. Şuşaya gedən əməliyyat yolu, Şuşanın yerləşdiyi coğrafi hərbi əməliyyatların tempini və çevikliyini mürəkkəbləşdirirdi. Ona görə də Ermənistan ordusunda Şuşanın alınmaz qala olmasına dair fikirlər hakim idi. Ancaq qəfil və gözlənilməz mövqələrdən hücumlar ermənilərin təəssüratını dəyişir. Artıq noyabrın əvvəllərində Azərbaycan əskərləri Şuşaya girmişdi. Şəhərdə küçə döyüşləri gedirdi. Rus jurnalistin kadrlarına düşən erməni hərbçilər ağız dolusu öz qəhrəmanlıqlardan danışarkən qəfildən Azərbaycan hərbçilərini görürlər və qaçmağa başlayırlar. Azərbaycan xüsusi təyinatlı qoşunları necə deyərlər, mümkünsüzü mümkün etdilər. Şuşa döyüşləri üçün hazırlanan taktika unikal və peşəkar əməliyyat planı idi. Prezident İlham Əliyev fevralın 26-sında yerli və xarici jurnalistlər üçün keçirdiyi mətbuat konfransında Şuşanın işğaldan azad edilməsi üçün keçirilən əməliyyatları yüksək qiymətləndirib. Onlar, yəni ermənilər, bizim Şuşaya necə gedib çıxmamızı hələ də başa düşə bilmirlər. Başa düşə bilmirlər, bir-birlərindən soruşurlar. Bəzən bu məsələ mətbuata çıxırlar. Lakin haçansa başa düşəcəklər, bu da Azərbaycanın xüsusi təyinatlarının və digər xüsusi hərbi birləşmələrin misilsiz mərdliyi, qəhrəmanlığı, fədakarlığı ilə bağlı ayrıca bir əhvalatdır. Lakin bugün artıq sirr deyil ki, döyüş əməliyyatlarında sərhəd xidmətinin xüsusi təyinatlı qüvvələri, daxili qoşunlar, təhlükəsizlik xidməti, kəşfiyyat xidməti, Naxçıvan ordusunun xüsusi qüvvələri iştirak edirdilər, deyə
prezident söyləyib. İlham Əliyev qeyd edib ki, Şuşanın alınması ümumiyyətlə ayrıca dastandır. Dövlət başçısı bildirib ki, Şuşa əməliyyatı ilə bağlı zaman keçdikcə məxfilik qrifi götürüləcək və informasiya daha çox olacaq. Hazırda Şuşa şəhərinə 2 avtomobil yolu tikilir. Həmin yollardan birinə Prezident İlham Əliyev Qələbə yolu adını verib. Səbəb budur ki, Azərbaycanın xüsusi təyinatlı qoşunları məhz həmin yolla meşələrdən və vadilərdən keçərək Şuşa şəhərinə gediblər. 2020-ci ilin noyabrın 8-də Prezident İlham Əliyev xüsusi təyinatlı qoşunların komandanı General-Leytenant Hikmət Mirzəyevə zəng edərək Şuşa şəhərinin işğalçılardan azad edilməsi münasibətilə təbrik edib. Dağlarda toy yasa döndü. 1992-ci ilin mayın 4-də düşmən Şuşaya hücumlara başlayıb, mayın 8-də Şuşa işğal edilib. Şuşa üzərinə hücum əməliyyatını o zaman ermənilər dağlarda toy adlandırırdılar. Lakin bu toy 29 ildən sonra ermənilər üçün yasa çevrildi. Şuşada qalaqlanmış erməni hərbçilərinin meyitləri, qorxub qaçanlar, bunlar tarixi ədalətin bərqərar olmasının təzahürləri idi.